Əziz və hörmətli izləyicilər, hər kəsdən xahişimiz videomuzu bəyənək və fikirlərimizi bölüşək. Öncədən təşəkkürlər. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Moskvanın Bakı ilə İrəvan arasında sülh müqaviləsinin bağlanmasına kömək etməyə hazır olduğunu bəyan edib. RF Xarici Siyasət Qurumunun rəhbəri bu barədə Ermənistanlı həmkarı Ararat Mirzoyanla görüşündən sonra keçirilən mətbuat konfransında deyib. Biz öz tərəfimizdən İrəvan və Bakı arasında sülh müqaviləsinin bağlanmasına kömək etməyə hazır olduğumuzu bir daha təsdiqlədi, deyə Sergey Lavrov bildirib.